Bəli, araşdırmaların nəticəsi faktı dəyişməyəcək. Təkcə bugün həyatı xilas edilsə də bir qadın ağır travma yaşadı, biri isə həyatından oldu. Günümüzün acı reallığı və çox təəssüf ki, bunu dəyişdirməyə heç birimiz cəhd göstərmirik və beləcə qadınlarımız hansısa kişinin qurbanına çevrilirlər. Təbii ki, səbəblər çoxdur. Bəzən qadınların döyüldüyü, təhqir olunduğu, işgəncəyə məruz qaldığı ailələrin israrla barışdırılması, valideynlərin boşanmaq istəyən qızını qəbul etməməsi faciə ilə nəticələnir. Cəmaat nə deyər, bizi biabır eləmə, boşanmaq bizdik deyil kimi ifadələrin qurbanına çevrilən yüzlərlə qadın var və təəssüf ki, bu siyahı hər gün genişlənir. Kimini əri öldürür, kimi də çıxış yolunu özünə qəsdə görür. 3-4 aydan bir ilə döyülmüşəm, çıxıb getmişəm, döyülüb çıxıb getmişəm. Bir dəfə olab möhkəm döydü, deməli, sifətimin bir tərəfi təmiz yox idi da, göm-göy idi. Getdim, iş 128-ci maddə ilə açıldı ona, məhkəməyə kimi getdi iş. Prosesor sonra yalvardı, elədi uşaqlara görə, geri götürdüm ərzəni. Atam gülə də bu səbəbdən getmirəm ki, çünki onlar da deyirlər ki, acıq elədim, döyüldüm, bizim qapımıza gəlmə. Biz biabır olmaq istəmirik. Bədəninin hər mayhəsində şiddətin izlərini daşıyan bu qadın artıq həyatda yoxdur. Abrına qısılıb, ailəmə söz gəlməsin deyib, heç nəyə baxmayaraq qayıtdığı ər evindən ağ kəfəndə çıxdı Sevinç. Avqustun 3-də əri 17 bıçaq zərbəsi ilə Sevinç Məhərrəmovanın həyatına son qoydu. Ona yuvanı dağıtma, barış, keçər, düzələr deyən ailəsi indi bu sözlərlə övladımızı öz əlimizlə ölümə sürüklədiyimizi bilməmişik deyir. Ailədir, dağılmasın, uşağım var. Müsəlman elədir də, ay ondan ayıbdır, qonşudan ayıbdır, filandır, beş məkan, ailədir, hamı da olur, elə şeylər. Biz də özümüz də elə olmuşuq, yəni bizim də söz-söhbətində hamı da olan şey. Amma da bu dərəcə gəlməyini biz heç vaxtı bilməzdik. Heç yatsam yuxuma da girməz. Yəni mənim qızımın başına belə iş gəlir. 23 yaşına yaşdı ki. Amma bu iş yuxuda yox, gerçək həyatda baş verdi. Başqa anaların da başına gələ biləcəyi bədbəxtlik kimi. Gördü ki, qızı gün görmür, götürüb gəlsin. Valla, mən peşman olmuşam, çox peşman olmuşam. Ki, dağında dura bilmədim. Çox peşman. Daha bir peşman valideyn isə avqustun 30-unda gənc ana və körpəsinin ölümü ilə nəticələnən dəhşətli hadisənin qurbanı Aytən Niftəliyevanın anasıdır. Daima getmək istəmirəm, boşanmaq istəyirəm uzun. Mən də dedim, get, alışıb həll eləyərik. Axı analar topladıqları həyat təcrübəsindən bilməliydi. Yumruğun qalxdığı yerdə sözlərin sustuğunu. Bilməliydi, şiddətin girdiyi evin qapısından sevginin də, hörmətin də çıxdığını. Bəlkə də bu analar da evindən toy büsatla yola saldıqları qızlarının qulağına pıçıldamışdı. Daşlaşan, qəlibləşən el məsəlimizi. Ağ gəlinliklə girdiyin evdən ağ kəfənlə çıxmalısan. Ana sözündən çıxmayan Aytənlər indi gənc yaşda kəfənlə çevrilmiş ağ gəlinliyi ilə uyuyur. Nə qədər qadına zorakılıq olmalıdır, nə qədər Aytənlər olmalıdır, nə qədər Tahlələr ölməlidir indiyə qədər ki, bu cəmiyyət bir balaca ayağa qalxsın, bir balaca fikirləşsinlər ki, biz bu qızlarımızı hara eləyirik, niyə bəhmanların ümidinə veririk? Validə, Elnarə, Xatirə, Ruhiyyə, Nuranə, Rəhilə, Ayşə. Bunlar təkcə 2021-ci ildə əri tərəfindən qətlə yetirilən qadınlardır. Yüzlərlə belə qurbanı tanımaq üçün axtarış sisteminə ər arvadını öldürdü yazmaq kifayətdir. Cinayətlərin motivi müxtəlif olsa da onları birləşdirən ortaq cəhət var. Qadınlar üçün getdiyi ər evinin çıxış qapısının olmaması. Beləcə qapını tapmayanlar ya Aytən kimi dama çıxır, ya boynuna ip keçirir, ya da sevinclərin, Ayşələrin, xatirələrin taleyinə məhkum olur. Qadın niyə söyülsə də, döyülsə də dözməlidir? Qadın niyə mentalitet adı altında bizə sırınan bəzi saxta dəyərlərin qurbanına çevrilməlidir? Bu suallarımızı cəmiyyətin ayrı-ayrı fərdlərini ünvanlayıb cavabını onlardan almağa çalışdıq. Bəzən şiddət halları olanda ailə deyir ki, mentalitetimiz var, boşanmaq olmaz, bizi biabır eləmə və nəticədə qadın həmin ailəyə qayıdır və bu faciə ilə nəticələnir, bəzən həyatını itirir qadınlar. Buna fikriniz necədir? O baxır da hansı ailəyə, amma normal düşüncəli ailə belə düşünməməlidir, düşünürəm ki. Çünki yəni hər şeyin də, mentalitetin də bir yerə qədər gözləmək olar. Bir psixoloqa müraciət etmək lazımdır, yəni hər iki tərəf bir psixoloji dəstək almalıdır. Ortada elə bir ciddi bir səbəb yoxsa, məncə boşanma olmalı deyil. Bəzi situasiyada təbii ki, mentalitet gərəkli bir şeydir, yəni artıq önəm vermək lazımdır. Amma bu kimi situasiyalarda, yəni bir insanın əziyyət çəkdiyi halda
Mentalitet məncə burada böyük rol oynamaz. Qadın işləməlidir, qadın pul qazanmalıdır, özü şəxsən və dözməməlidir. Nə şiddətə, məncə elə. Qorxmamalıdır tək qalmağa. Əgər bir kişi bir qadını döyürsə, qadın boşamalıdır mı sizcə? Yox. Nə inəməlidir? 45 ildir mən ailə qurmuşam. Heç döydüyünüz olub mu? Niyə döymürük? Niyə döymüşsünüz bəs? Döymüşük də, indi bir, elə bir moment alınırdı ki, döymüşük. Döyməsək alınmazdı. Həmin momentdə döyülməli idi. Bu ağsaqqalın dediklərinə qulaq asanda anlayırsan ki, qadına şiddət bizdə atadan oğula, oğuldan nəvəyə miras qalıb. Qızlarımıza isə susmaq, mütü olmaq öyrədilib. Ailənin bu olduğu aşılanıb. Ailə quranda ola bilər biz qızlarımızı aşılaya bilərik ki, həyat yoldaşına, qaynanaya, qaynataya sayğı göstərək. Bunlar başqa bir şeydir. Amma bir də var ki, mütilik, itayətkarlıq, hətta yenə deyirəm, sənin orada həyatı təhlükən varsa belə, yenə də səsini çıxarmamaq, o evi tərk etməmək. Bilirsiniz, boşanma artıq bizdə bir mədəniyyət kimi aşılanmalıdır. Yəni, bir izdivac yürümürsə, orada insan psixoloji, fiziki zədə alırsa, orada hətta bizim övladlarımız, az yaşlı övladlarımızın həyatı təhlükə qarşısında qalırsa, təbii ki, bu evlilik müddəti bitməlidir, insanlar yollarını ayırmalıdır. Təbii ki, tək çarəsi boşanmaq olan qadının əgər ailəsi arxasında durmursa, dövlət, qanun onu qorumalıdır. Lakin təəssüf ki, mentalitet adlı məfhumun qığılcımlarını hüquq sistemində də müşahidə etmək olur. Zorakılıq alıb bəzən ailə daxili məsələ kimi qiymətləndirilir. Tərəflərə barışmaq tövsiyə olunur. Millət vəkili Jalə Əliyeva deyir ki, əgər döyülən, əziyyət görən qadını faciəvi sona aparan bir səbəb ailənin laqeydliyidirsə, digəri qanunların bu məsələdə yetərincə sərt olmamasıdır. Kah yaşına çatmayan, həddi buluğa çatmayan qızlarını bəzən başdan etmək üçün belə demək mümkündürsə, sırf qız uşağı olduğu üçün ailədən uzaqlaşdırırlar, evləndirirlər, gözü yaşlı qız istəmədən onu ailə qurmağa məcbur edirlər və daha sonra da qızın başına gələn hadisələr zamanı o qızın arxasında dayanmırlar. Az yaşlı uşağın qarşısında, gözünün qarşısında ananın qətlə yetirilməsi halları, yəni bütün bunlar həqiqətən də həyəcan təbilinin çalınmalı olduğu hadisələrdir. Görünən odur ki, yəqin ki, qanunlar daha da sərtləşdirilməlidir. Ailə, bu dörd əfli sözün əslində hansı mənaya gəldiyini öyrənmək üçün etimoloji lüğəti vərəqlədik. Ərəb mənşəli olan bu söz qeyd şərtsiz güvənmək, etibar etmək deməkdir. Yəni, heç də döyülmək, təhqir olunsan da susmaq, itayət etmək, dözmək deyil mənası. Onunla qolunun gücü ilə danışan, bədəninə ayrı, ruhuna ayrı zərbə vuran, qayğısından çox aqressiyasını, nifrətini hiss etdirən kişiyə sevgisini, ürəyini, bədənini, ruhunu qadın necə etibar etsin axı? Sevginin qorxu, hörmətin itayət, qayğının şiddətlə əvəzləndiyi yerdə hansı ailədən, hansı etibardan danışmaq olar? Bəs bu dırnaqarası ailəni qorumağa, hətta bu yolda canından olmağa dəyərmi? İlahə Məmmədova, Namiq Abdullayev, Bəxtiyar Nəsirli, ARB Xəbər.